Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sabah bu rayonlarda qaz olmayacaq. Azəriqaz İstehsalat Birliyindən gündəm. Azda verilən məlumata görə, Socarın Qaz İxrac İdarəsinə məxsus Qazı Məmməd Qazaq. Birinci xətt yüksəkdə zigli magistral qaz kəmərinin yeni çəkilmiş hissəsinin qaz nəqli sisteminə birləşdirilməsi ilə bağlı 2 may 2023-cü il tarifində saat 09:00-dan etibarən 3 may 2023-cü il tarifində işlər başa çatana dək Goranboy, Naftalan, Goran qəsəbəsi və İqilanknov MMC ölçü qovşaqlarından qaz təchizatının dayandırılması planlaşdırılır. Təmir işləri aparılan müddətdə Naftalan şəhərinin tam olaraq Goranboy rayonunun isə bir hissəsinin qaz təchizatında müvəqqəti fasilə yaranacaq.